Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Azərbaycan əhalisini İrəvana köçürtmək üçün əsaslar hazırlayır Avramyan. Bir həftədir ki, Azərbaycanın hərbi akitliyinin motivlərini bütün təfərrüatları ilə öyrənirəm. Yeni Sabah az ay sonra istinadla xəbər verir ki, bu sözləri Ermənistan Milli Məclisinin Pativ Unim fraksiyasının deputatı Tigran Avramyan Facebook səhifəsində yazıb. Onun sözlərinə görə Azərbaycanın həyata keçirdiyi əməliyyatlar siyasi, hərbi və regional baxımdan müfəssəl hesablanmış əməliyyat idi. Ermənistan hakimiyyəti təcili olaraq Azərbaycanın bu mərhələ ilə bağlı siyasi tələblərini həyata keçirdi və hərbi cəhətdən Azərbaycan qoşunları Artsax istiqamətində yenidən təşkil olunmağa, halqanı sıxmağa və təzyiqləri artırmağa başladı. Avramyan əlavə edib ki, yaradılmış hərbi siyasi vəziyyət şəraitində artıq Ermənistan hakimiyyətinin hansısa möcüzə ilə hərəkətə keçmək, addım atmaq imkanı yoxdur. Bu çətin şəraitdə fürsət pəncərəsi o zaman açıla bilər ki, Ermənistanda hakimiyyət dəyişsin. Əks halda Azərbaycan öz əhalisini İrəvana köçürtmək üçün legitim əsaslar hazırlayır və vəziyyətin imkan verdiyi qədər irəli gedəcək.